Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı ilə kariyera mərkəzlərinin ikinci strateji inkişaf konferansı keçirilib. Konferansda peşə yönümlü məsləhət xidmətinə və kariyera planlanmasına tövbə verəcək yeni layihə təqdim olunub. Məzunların məşğulluq reytingi platforması ali təhsil müəssisələrində kariyera mərkəzlərinin fəaliyyətini təkmilləşdirəcək. Bu barədə kariyera mərkəzlərinin ikinci strateji inkişaf konferansında məlumat verildi. Bildirildi ki, platforma abituriyentlərlə yanaşı ölkədə fəaliyyət göstərən ali orta ixtisas peşə təhsili müəssisələrinin məzunlarını əhatə edir. Məqsəd ali təhsil müəssisələrinin məşğulluq imkanları haqqında məlumatlılığı artırmaqdır. Bu sistem artık yakın günlerden bütün ülke ictimaiyyatının istifadəsinə verilecektir. Bu reyting sisteminin bir neçə önemli hissələri var. Real vaxt rejimində bizim istənilən abituriyentimiz, universitetə belə deyək, qədəm qoymaq istəyən gənclərimiz həm universitetlərin əmək bazarında təmsil olunması meyarları üzrə həm universitetləri seçə biləcəklər, eyni zamanda da seçdikləri ixtisasların ən yaxşı şəkildə hansı universitetdə təmsil olunmasından bağlı müfəssəl məlumatlar ala biləcəklər. Layihənin təqdimat mərasimində qeyd edildi ki, təhsil müəssisələri ilə əməkdaşlıq əmək bazarı üçün lazımi mütəxəssislərin hazırlanmasında səmərəli nəticələr verir. Nübar Rızayeva, Zaur Dadaşov, Fidan Şakirqızı, ASTV Xəbər. Şuşa.